Əməliyyatda yumruq vurulan xəstə ilə bağlı nazirlikdən açıqlama. Səhiyyə Nazirliyi Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzində həkimin pasiyenti döyüb təhqir etməsi ilə bağlı sosial şəbəkələrdə yayılan məlumata reaksiya verib. Nazirlikdən Sağlam TV-yə bildirilib ki, həmin xəstə 3 ay öncə insult keçirib. Bu səbəbdən narkoz verilməyib və lokal keyitmə ilə əməliyyat həyata keçirilib. Əməliyyat edən həkim Emil Hüseynov deyir ki, əməliyyat zamanı xəstə başını sabit saxlamayıb. O da məcbur olub əməliyyat zamanı xəstənin çənəsindən tutub ki, prosesin gedişi pozulmasın. Linza qoyan zaman xəstə başını tərpədəndə düz yerinə oturmur və bu fəsadlar yarada bilər. Xəstə əməliyyatdan çıxanda hər kəs razılıq edərək gedib. Görünür, sonradan xəstəni kimsə öyrədib. Həkim necə xəstəni vura bilər? Hələ söyüş söymək ümumiyyətlə inandırıcı deyil. Qeyd edək ki, bu həkim 2005-ci ildən bugünə qədər 3000 pulsuz əməliyyat həyata keçirib. Mərkəzin ən yaxşı həkimlərindən biridir. Xəbər toplamaq və baxımlı videolar hazırlamaq məndən, kanalımıza dəstək olmaq isə sizdən. Videomuza baxdıqdan sonra kanalımıza abunə olmağı unutmayın. Abunə olduğunuz zaman sağ tərəfdəki zınqrov işarəsinə mütləq klik edin ki, hər dəfə yeni videoları yüklədiyimiz zaman sizə bildirişlər daxil olsun.